1951-ci ildə Köyçə mahalında doğulub. 1965-ci ildə 8 illik kənd məktəbini, 1967-ci ildə isə Daşkənd kəndi orta məktəbini qızıl medalla bitirib. 1973-cü ildə Azərbaycan Dövlət Tibb İnstitutunun pediatriya fakültəsini fərqlənmə diplomu ilə bitirərək əvvəlcə həkim ordinator, kiçik elmi işçi vəzifəsində işləmişdir. Daha sonrakı illərdə aspiranturanı və doktorluq dissertasiyasını vaxtından əvvəl müdafiə eləyib. 1994-cü ildən hal-hazıra qədər Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutunun direktoru vəzifəsində çalışır. Səhiyyə Nazirliyinin pediatriya üzrə baş mütəxəssisidir. 2007-ci ildə Türk Dünyası Pediatriya Birliyinin prezidenti seçilib. Nəsib Bey, Türk Dünyası Pediatri Birliyinin başkanıdır. Azərbaycanda nə qədər tanınıyorsa, inanın ki, Türkiyədə iki misli daha fazla tanınıyor. Studiyamıza əməkdar elm xadimi Nəsib Quliyev gəlir. Sizi burada salamlamaq çox xoşdur. Çox sağ olun. Əyləşin. Təşəkkür edirəm. Sağ olun. Öz kabinetinizdəki kimi özünüzü hiss eləyin. Elə də hiss eləyirəm əslində. Necəsiz? Vəziyyətiniz necədir? Yaxşıyam, çox sağ olun Günay xanım. Hər şey yaxşıdır. İlk öncə mən bu studiya, bu dəvətə görə sizin kollektivinizə dərin təşəkkürümü, ehtiramımı bildirirəm ki, siz belə deyək də yaşlı nəsli yaddan çıxarmışsınız. Az çox xidmət olan insanları siz öyrənirsiniz, araşdırırsınız, sizə çıxarırsınız. Ona görə biz sizə təşəkkürümüzü bildiririk. Siz sağ olun, amma heç sizə yaşlı demək olmaz. Baxmayaraq ki, saçlarınıza dən düşür, amma Nəsib müəllim çox gümrahdır və çox tələbkardır işində. Uşaqların səsinə öyrəşmisinizmi? Yəni, uşağın ağlamaq səsi gələndə nədə şikayətçil olduqlarını duya bilirsinizmi, anlaya bilirsinizmi? Birincisi, çox maraqlı bir sual verdiniz. Bu, hər adam belə sual vermir. Mən ən çox rastlaşdığım hal nədir? Valideyn uşağı gətirir, körpə uşaqdır, tutaq ki, bu başqa mühitə düşdü, həkim gördü, xalat gördü, başlayır ağlamağa. Valideynlər bütün vasitələrdən istifadə edir, uşağı sakitləşdirməyə çalışırlar ki, olmaz, olmaz və s. Mən də onlara izah edirəm ki, bilirsiniz, bu uşağın ağlamağı, ümumiyyətlə uşağın səsi bizim üçün musiqidir, bizim qulağımız, duyğu zülərimiz buna öyrəşib. Əksinə biz uşaq ağlayanda bəzən onun probleminin nə ilə bağlı olduğuna da biz istiqamət götürürük. Məsələn, nevroloji xəstəliyi olan uşağın ağlamağı səsi bir cür çıxır. Kəskin ağrısı olan, sancısı olan, bağırsaq sancısı olan uşağın səsi ağlamağa başqa cürdür. Qorxub ağlayan uşaq başqa cürdür. Yəni, əlbəttə ki, onu çox gözəl qeyd elədiniz. Bəzən o bizə lazım gəlir. Amma həqiqəti desək, bu uşaq həkimi olaraq, yəni sənətlə bağlı biz o səsə öyrəşmişik. Yəni, əhatəmizdə hamı çox narahat olur. Amma biz uşaq ağlayanda çox narahat olmuruq. Vay o gündən ki, uşaq ağlamasın. Yəni, bəzən elə xəstəliklər olur ki, uşaq səsini də çıxara bilmir. Uşaqlar daha çox hansı xəstəlikdən ağlayırlar? Bu, keçən dediyim dövrlər ərzində Azərbaycanda uşaqlar arasında xəstəliklərin belə deyək, tərkibi də dəyişmişdir. Əgər biz tutaq ki, o çətin yaşadığımız illərdə daha çox yoluxucu xəstəliklərlə qarşılaşırdıqsa, mən yaxşı yadımdadır, bəlkə də sizin yadınıza gəlməz, siz gəlsiniz. 1992-93-cü illərdə Azərbaycanda difteriya kimi, bəli, qorxunç yoluxucu xəstəlik, polimielit kimi, qızılca kimi xəstəliklər baş alıb gedirdi. İndi o zaman xəstələnmə və ölümün də tərkibində bu epidemiyalar, bu xəstəliklər birinci yerə çıxırdı, faiz nisbəti ilə çox yüksək idi. Yəni, görürsünüz, o zaman bizim mübarizəmiz ilk növbədə bu yoluxucu xəstəliklərin o kütləvi epidemiya şəklində özünü biruzə verən yoluxucu xəstəliklərin qarşısının alınmasına yönəlmişdir. Heç yadımdan çıxmır, ümumi milli liderimiz o MDB məkanında o zaman olan dövlətlər arasında ilk olaraq bir Exim Bank var idi, Avropa, Türkiyə Bankı, oradan külli miqdarda kredit öz, belə deyək, o şəxsi hörmətinə, o şəxsiyyətinə
arxalanaraq onu əldə edə bildi. Çünki onu heç bir dövlət ala bilmirdi. O vaxt o dövlətlərin hamısı böhran vəziyyətində, heç kim ona kredit ayırmaq istəmirdi, heç kim yaxın durmaq istəmirdi. Yəni bizim ölkə ilk dəfə olaraq o zaman səhv etmirəmsə 20 milyon dollar həcmində vəsait əldə edildi kredit hesabına və o Azərbaycanda o xəstəliklərdən bizim ölkəni xilas elədi. Və çox maraqlıdır ki, 1996-cı ildə biz Daşkənddə Ümumdünya Səhiyyə Təşkilatının müşavirəsində olanda ilk dəfə orada elan etdilər ki, Azərbaycan ilk ölkədir ki, difteriya xəstəliyinin sıfır həddinə çatdırdı. Yəni, ölkədə bu xəstəliyin qarşısını aldı. Biz necə ona nail ola bildik? Ümumi liderin əldə etdiyi, o bizə dəstək verdiyi vəsait hesabına, ölkəyə gətirilən difteriyanın müalicəsi üçün vacib olan difteriya əleyhinə antitoksik zərdablar, vaksin preparatları, tibbi ləvazimatlar hesabına ölkəmiz o səviyyə nail ola bildi. İndi bugün siz fikir versəniz, mən burada kimdən soruşsam ki, Qızılca ilə xəstə görmüş, heç kim deyə bilməz. Çünki 2008-ci ildən Azərbaycanda qızılca xəstəliyi də sıfır həddinə çatdı. Ancaq 2013-cü ildə təəssüf olsun ki, Gürcüstandan, Ukraynadan gətirilmiş bəzi xəstəliklər oldu, qrup şəkilində xəstələnənlər oldu. Amma görürsünüz, o da tez qarşısı alındı, çünki uşaqlarımızda bizim həyata keçirilən yüksək əhatəli vaksinasiyanın köməyi ilə biz o xəstəliklərdən canımızı qurtarmışıq. Məsələ, keçən il Avropanın 53 ölkəsi arasında Azərbaycan ilk onluqda təsəvvür edin ki, Avropa ölkələri də dünyanın ən inkişaf etmiş ölkələrdir. Azərbaycan iki xəstəliyin, həm qızılcanın, həm məxmərəyin eliminasiyası üzrə hər iki xəstəliyin, yəni ölkə səviyyəsində yox edilməsinə görə 10 Avropanın inkişaf etmiş ölkələri sırasına daxil oldu. Bəs deyirlər, bu normal haldır. İnsan mütləq qızılcanı çıxardır, hətta həyatda olmasa da, dünyasını dəyişəndən sonra, hətta belə bir deyim də var elə arasında. Yəni, qızılca təhlükəli bir xəstəlikdirmi? Axı, onu mənə elə gəlir ki, insan mütləq həyatında keçirdir hansısa yaş həddində. Siz onu, yəqin ki, sizə informasiya, məlumat düz çatmadığına görə düz təsəvvür etmirsiniz. Uşaqlar arasında müşahidə olunan əvvəllər, indi demək olar ki, deyirəm, rastlaşmırıq yəni peyvəndin hesabına, o yoluxucu xəstəliklər sırasında ən qorxullarından biri qızılcadır. Qızılca xəstəliyində ölüm faizi 8%-ə qədər çatır. Yəni, hər 100 nəfər qızılca olan uşağın 8-ində ölüm hadisəsi baş verə bilər. Və bu xəstəliyin ikinci qorxulu cəhəti budur ki, qızılca xəstəliyində yoluxma indeksi çox yüksəkdir. Az qala 100%-ə yaxındır. 98% yoluxma indeksi var. Bu o deməkdir ki, qızılca ilə kim yoluxdursa əhatəsində olan bütün uşaqları yoluxdurur. İmmuniteti olmayan, vaksinasiyası olmayan bütün uşaqlar qızılca tutulurlar və yenə də təsadüfü deyil ki, bax, xalq ona görə xalqda bu deyim formalaşıb ki, insanlar belə təsəvvür ediblər ki, uzun 10 illiklər, 100 illiklər qızılca xəstəliyindən qaçmaq, uzaqlaşmaq qeyri-mümkündür. Ona görə deyirlər ki, qəbirdə də gəlib insanı tapacaq. Ən qorxulu xəstəliklərdən biridir. Ondan da dəhşətli difteriya xəstəliyi var. Ondan dəhşətli polimiyelit xəstəliyi var. Ondan dəhşətli digər yoluxucu xəstəliklər var. Bugün Azərbaycanda uşaq dünyaya gələn gündən etibarən 11 yoluxucu xəstəliyə qarşı peyvənd aparılır və bunların hamısı dövlət vəsaiti hesabına edilir. Uşaq doğulandan ilk 3 gün ərzində, 3-7 gün ərzində, yəni birinci həftə ərzində həm B virus hepatitinə qarşı, həm vərəm xəstəliyinə qarşı, həm poliomielitə qarşı peyvənd olunur. 2 aylıq olanda daha 5 xəstəliyə qarşı, bura qızılca, məxmərək, difteriya. Su çiçəyi də aiddim ora? Yox, B virus hepatiti, hemofilis, influenza çöplərinə qarşı və bir də
pnevmokoklara qarşı peyvənd olunur. Və 1 yaşın çatanda uşaqlar daha üst xəstəlik. Burada demək qızılca, məxmərək və parotitə qarşı uşaqlar peyvənd olunurlar. Aydındır. Nəsməm, indi hansı xəstəlikdən daha çox əziyyət çəkirlər? Varmı indi saydınız ki, sadaladınız ki, 92-93-cü illərdə hansı xəstəliklər daha çox yayılmış? Bəs indi uşaqlar arasında indi, daha çox hansı xəstəliklər yayılıb? İndi bilirsiniz, bayaq dediyim kimi bu vəziyyət dəyişibdir. Yəni, uşaqlar arasında bugün xəstələnmə ilə bağlı problem yaradan yaş dövrü tənəffüs üzvlərinin xəstəlikləridir. İkinci yerdə isə çağalıq dövrünün, yəni yeni doğulma dövrünün, tibb dilində biz ona neonatal dövr deyirik ki, o dövrdə rast gələn xəstəliklər ön plana çıxıb və ona görə də bugün Azərbaycan səhiyyəsi gücünü uşaqlarla bağlı o istiqamətə yönəldir. Məsələn, keçən bir neçə il ərzində Azərbaycanın 7 bölgəsində perinatal xidmət sahələri yaradıldı. Dövlət proqramı qəbul olundu bu yeni doğulanlara xidmətlə bağlı. 2015-ci ildə yadınıza gəlirsə, bir il bundan qabaq, bir ildən belə çox, Azərbaycan diri doğulmanın yeni meyarlarına keçdi. Yəni, o yeni doğulan çağların əgər yaşı 22, hestasiya yaşı 22 həftə, bədən kütləsi 500 qramdan çoxdursa, orada həyat əlaməti görünürsə, onda mütləq uşaqlar da xidmət göstərilir bugün. Onların da bəslənib sağalmasına nail olmaq üçün bütün işlər həyata keçirilir. Bunu aparmaq da çox çətin məsələdir. Çünki ondan ötəri ən müasir avadanlıq, ən müasir şərait, yəni çox sayda tibbi ləvazimat tələb olunur ki, bu da təbii ki, dövlətimizin böyük dəstəyi ilə Azərbaycan dövlətinin bu sosial yönümlü daimi davam edən siyasəti nəticəsində biz bunlara nail olmuşuq. Bax, məsələ, keçmiş 10 ili siz götürsəniz, sizin gözünüzün qabağında Azərbaycanda 600-dən çox səhiyyə müəssisəsi bugün üçün ya təzəsi tikilib, ya yenidən qurulub, ya da tam təmir olunub və avadanlıqla təhsis olunub. Bunu mən bəzən oturub fikirləşirəm, ilin həftələrinə böləndə belə çıxır ki, hər həftə Azərbaycanda bir yeni tibb müəssisəsi formalaşıb, tikilib, hazır olub. Yəni, bu mən obrazı deyirəm, çünki 10 ildə heç 600 həftə yoxdur. Əgər biz 10 ildə 600 tibb müəssisəsini yenidən qurub, tam təmin edə bilmişiksə dövlət olaraq, ölkə olaraq, çox böyük uğurdur. Daha çox valideyndən mi asılıdır uşaqların hansısa bir xəstəliyə yoluxmağı və yaxud da ki, doğularkən hansısa bir problemlə üzləşməyi, valideynin hansısa bir xəstəliyi keçirməsi və yaxud da ki, özünə baxmamağı, ümumiyyətlə, nə ilə bağlıdır? Nəyə orada, fikir versin valideynlər? Orada çox saylı faktorlar var, amma hər şeydən əvvəl valideynlər təbiiliyə fikir verməlidir. Yəni, hər kəs çalışmalıdır, uşaq təbii şəraitdə büyüsün. Bu nə deməkdir? Dünyaya uşaq gəlibsə, ilk növbədə o anasından bir yerdə bizim gözəl ənənəmiz var, o 40 gün zahalıq dövrü deyirlər. Uşaq və çağa və ana bir otaqda bir yerdə qalmalıdır. O izafi təmasdan maksimum uzaq olmaq lazım. Bax, təbiilik bu deməkdir. Yəni, məqsəd odur ki, ana orqanizmində olan mikrobiosenozda nə varsa, onlar eyni qaydada da oxşar şəkildə də uşağın orqanizmə keçsin. Niyə? Çünki uşaq ana südündən bəslənərkən ananın bədənində olan lazımlı orqanizm üçün lazım olan. Çünki insan orqanizmində elə bakteriyalar var ki, onlar olmasa, tutaq ki, bağırsaqdan o bakteriyaları çıxarsa, onda insan 5 gün ərzində zəhərlənib dünyasını dəyişər. Çünki burada simbioz var bakteriyalarla, saprofit yaşam tərzi var, heç kim heç kimə mane olmasın. Söhbət təkcə infeksiyalardan getmir. Yəni, ona biz obrazı deyəndə, yəni ümumi şəkildə deyəndə orqanizmin mikrobiosenozu deyirik. O mikrobiosenoz ana ilə eyni olanda ananın südü özünün, öz orqanizmində olan o immun cisimlər uşağı da eyni qaydada qorumağa başlayır. Yəni, buradan daha bir növbəti bir məntiq gəlir meydana ki, dünyaya gələn uşağı ancaq ana südündən bəsləmək lazım. Bu təbiətin qanunudur.
Və çox təəssüf olsun, siz belə baxsanız, insandan başqa dünyada elə canlı tapa bilməzsiniz ki, o dünya gətirdiyi balasına başqasının qidasını versin. İstər laf, o yırtıcı vəhşi heyvan olsun, şir olsun, canavar olsun, hər kəs canlıdırsa bunu etmir. Amma çox təəssüf olsun ki, məsələn, biz valideyn olaraq, insanlar olaraq, analar dünyada ən çox istədiyi doğma övladını süddən ayırır. Bu artıq bu demək ki, bu uşaq çox böyük risk qarşısında qaldı. O xəstəliklərə yoluxmaq nöqteyi nəzərindən. Amma elə xəstəliklər də var ki, onu istənilən halda biz qorumağa imkanımız yoxdur dünyada. Yəni bu tək bizə aid deyil. Ona görə bunlar daha çox tənəffüs üzvlərində rast gələn virus xəstəlikləri, bakteriyal. Yəni insan orqanizmi belə qurulub ki, bakteriyaların sayı 10 minlərləndir. Virusların sayı 10 minlərləndir. Siz 40 gün dediniz. Bəli. Bax indi 40 gün tamam olmamış, valideyn öz övladını evdə qoyub, məsələn, işə gedir. 40 gün tamam olmamış, onun çıxıb harasa getməyi. Bu bir inancdırmı, yoxsa tibbi cəhətdən də olmaz? Bir dəfə biz bu böyük, orada 42 ölkə iştirak edirdi. Böyük tədbirlərin birində bu məsələ ilə bağlı Amerikadan gələn bir professor Monika Sharma var idi. Bir də İngiltərədən gələn, adları da yadımda qalıb, Aileen Robertson adlı iki professordan biz mübahisə etdik və sonra da biz qalib gəldi açığında. Çünki elm artıq elmi yolundan da sübut olunub ki, körpələr dünyaya gələndən sonra onun ilkin adaptasiya dövrü o elmdə, xristiyan dünyasında qəbul olunmuş 28 gündür, məhz 40 gündür. Məsələ, biz o dediyimiz floranın, mikrofloranın formalaşmasını biz bakterial kontaminasiya deyirik tibb dilində. O 40-45 günə başa çatır uşaq orqanizmində. Yəni bu o deməkdir ki, uşağın orqanizmində o 40-45 gündən sonra gələn anasınla qalıbsa, elə bir boş yer qalmır ki, kənardan başqasının bakteriyası gəlib orada oturub çoxala bilsin. Aydındırmı? Yəni ona görə də bax məntiq budur ki, görürsüz elin sözü, fikri həmişə müdrik olur. Bilmirik bu hansı elmdən gəlib, amma bu gün elm onun doğruluğunu sübut edir ki, bəli, uzaqlıq dövründə ilkin adaptasiya dövrü 40 gün olmalıdır. Yəni bu kiminsə inancı fikirləşmək deyil, onun çox böyük elm əsası var. Dəyərli dostlar, reklamlara bağlanırıq. Reklamlardan sonra buradayıq. Mən bu 6 nəvəm var. Bir həqiqəti deyə bilərəm ki, onların hamısı südlə bəslənib. Çox az hallarda xəstələnirlər. Yəni bu mənim öz şəxsi həyatımın bir eksperimentidir ki, ana südü ilə bəslənən uşaqlar nə dərəcədə dözümlü, davamlı, sağlam olurlar. Bu bir həqiqətdir. Bəs öz nəvələrinizə necə? Özünüz baxırsınızmı xəstələndikləri zaman? Təbii ki, mən uşaq həkimi olaraq bütün uşaqlara nəzarət etdiyim kimi öz nəvələrimə də nəzarət etmişəm. Mən bu 6 nəvəm var. Bu nəvələri də mən həkim olaraq nəzarətdə saxlamışam, həm də baba olaraq. Amma bir həqiqəti deyə bilərəm ki, onların hamısı südlə bəslənib. İndi də çox şükür olsun ki, çox az hallarda xəstələnirlər. Yəni bu mənim öz şəxsi həyatımın bir eksperimentidir ki, ana südü ilə bəslənən uşaqlar nə dərəcədə dözümlü, davamlı, sağlam olurlar. Bu bir həqiqətdir. Ana südünün nə qədər əhəmiyyətli olduğunu bir daha veriliş boyu çatdırdınız. Artıq hər kəsə belə bir fikir formalaşmışdı ki, ana südü olmaya da bilər. Yəni, satılan yeməklərin, o süni qidaların canı sağ olsun. Mən istəyərdim ki, sizin böyük qızınızın müsahibəsini izləyək, Afət xanımın. Baxaq görək, özləri və övladları xəstələndiyi zaman ataları necə müalicə edib onları? Atam evdə bir həkim olaraq atanın olmağı təbii ki, bir çox önəmlidir, çox vacibdir, həm də çox rahatdır təbii ki. Deməli, xəstələnəndə mən özüm uşaq ikən, biz evdə uşaq ikən,
Demək olar ki, həkimə getmək nə olmaqdır, biz onu bilməmişik. Ona görə ki, həkim həmişə evdə olub, anamla bərabər, anam da həkimdir. Bizim evimizdə demək olar ki, həkim yardımı həmişə lazım olduqda biz onu görmüşük bir yana getmədən. Həmçinin də övladım xəstələnəndə, da bacımın, qardaşımın uşaqları, hər zaman biz müraciət etmişik atamızın yardımına. Bu da təbii ki, həm etibar etdiyimiz üçün, bizim üçün çox rahatdır. Əvvəl evin içi, sonra çölü. Heç mi müraciət etməyiblər digər həkimlərə? Əslində, bu da özü də bir xoşbəxtçilikdir. Evdə bir rahatlığım var. Bilirsiniz, əgər uşaqlara düzgün xidmət göstərilirsə, uşaqlar düzgün bəslənirsə, onlara düzgün qulluq göstərilirsə, təbii ki, həkimə ehtiyac qat-qat azalmış olur. Nə zaman ki, uşaqlara diqqət, qayğı, çox təəssüf olsun ki, bizim aramızda indi belə insanlar da var, belə valideynlər də var. O diqqət, qayğı azalırsa, nəzərdən qaçırsa, onda belə problemlərin sayı da ona paralel olaraq çoxalmağa başlayır. İndi mən bəzən düşünürəm ki, görəsən, Azərbaycan dövlətinin uşaqların sağlamlığından yerinə yetirdiyi tədbirlər çoxdur, yoxsa konkret olaraq bəzi insanların öz övladları haqqında etdikləri. Bilirsiniz, məsələ, indi ana südündən çox söhbət getdi, amma təsəvvür edin ki, 2003-cü ildə Azərbaycan dövləti dünyanın 200 dövləti arasında 55-ci olaraq körpələrin və erkən yaş uşaqların qidalandırılması haqqında qanun qəbul etdi Milli Məclis. Və 2004-cü ildə Prezidentimiz onu o qanunun qüvvəyə minməsi haqqında fərman verdi, sərəncam imzaladı. Yaxud 2013-cü ilin aprel ayının 10-da Azərbaycanda uşaqların icbari dispanserizasiyası haqqında qanun qüvvəyə mindi. 2007-ci ildən etibarən uşaqlara bütün dövlət tibb müəssisələrində göstərilən xidmət, onların qidalanması, o stasionar müalicəsi zamanı, xəstəxanada olduqları zaman hamısı dövlət hesabına ödənilir. Bütün peyvəndlər hamısı dövlət hesabına ödənilir. Amma bəzi valideynlər bu peyvənddən imtina etmək istəyirlər. Yəni, bəli, istəyirlər. Onun məsuliyyətini başa düşmədən imtina edirlər. Amma onu da deyim ki, bax, bu 2013-cü ildə qəbul olunmuş uşaqların icbari dispanserizasiyası haqqında qanuna əlavə olunmuş təlimatlarda yazılıb ki, əgər valideyn uşağı peyvənddən yayındırırsa, öz istəyinlə peyvənd etdirmək istəmirsə, ondan yazılı izahat tələb olunur. Hardan gətirilir? Peyvənd, demək, Azərbaycana Avropa ölkə, bütün əsas etibarilə Avropa ölkələrindən gətirilir, Hindistandan gəlir, İtaliyadan gəlir, Belçikadan gəlir, Fransadan gəlir, Amerika Birləşmiş Ştatlarından gəlir və qismən də müəyyən preparatlar da belə deyək, Rusiyadan da gəlir. Belə. Amma mən yenə təkrar edirəm, peyvəndin hardan gəlməyi əsas məsələ deyil. Onu insanlar düzgün tərk etmirlər, yəni düzgün qiymətləndirmirlər. Peyvəndin hardan gəlməyindən asılı olmayaraq, onların tərkibi eyni tipli, eyni təlimatlı, eyni texnologiya ilə hazırlanmış preparatlardır. Sadəcə bunu bəzi insanlar çox təəssüf olsun ki, bəzən də bu peyvəndin reklamınla məşğul olan insanlar edirlər, o öz maraqları olan insanlar edirlər. Məsələ, Azərbaycan dövləti vaksin preparatlarını milyonlarla doza aldığına görə onların maya dəyəri çox aşağı qiymətə gəlir. Amma elə müəssisələr var ki, məsələ elə özəl müəssisələr var ki, onu çox az miqdarda alırlar. Ona görə məcburdular ki, onu tək doza alsınlar. Çünki dövlət tibb müəssisəsinə bir dəfəyə 20, 30, 50 uşaq poliklinikasına müraciət edir. Amma özələ 1, 2, 3 nəfər müraciət. Ona görə onlar məcbur ki, tək doza alsınlar. Tək doza alının qiyməti 10 dozaldan qat-qat bahadır.
10 yerə böləndə demək olar ki 10 dəfə ondan baha çıxır. Ona görə də belə çıxır ki dövlətin ona görə də sayə buraxırlar ki dövlətin aldığı ucuzdur. Mənim aldığım bahadır. Çünki fərqli şeylərdir. Bir dozalıq da həmin flakonda, həmin tərkibdə, həmin ifadədə 20 dozalıq, 10 dozalıq da həmin ifadədə. Qiymət fərqi də çox azdır. Yəni, satışda olan malları siz görürsünüz da, həcmi çox aldıqca orada da fərq istəyirsiniz. Amma burada daha böyük fərq var. Niyə? Çünki daimi istifarişçisi olanda o istehsalçı zavodla bağlananda müqavilə onun qiyməti aydındır. Çox aşağıya düşür. Aydındır. İki gün sizdə qonaq oldum, iki dəfə. Çox mehriban bir ailəniz var. Çox mehriban qızlarınız var, həyat yoldaşınız var. Əslində, qızlarınızın biri çox maraqlı bir fikir söylədi Nigar xanım. Söylədi ki, kiçik qızınız. Ərköyündür biraz. Ərköyündürmü? Ərköyündür. Çox mehribandır və maraqlı bir fikir söylədi. Başqalarının ataları və mənim atam. Necə müqayisə etdi? İstəyərdim ki, onu Nigar xanımın öz dilindən eşidək. Daha sonra siz sujetlə bağlı öz fikrinizi, münasibətinizi söyləyin. Bayaq da ötəri şəkildə reaksiya verdiniz. Gəlsin Nigar xanımın müsahibəsi. Görmüşəm ki, onu əhatə edən insanlar həmişə atam barəsində bizə də bildiriblər ki, nə qədər ona dərin hörmətləri, sevgiləri var. Biz onu həmişə hiss eləmişik. Əvvəl adam elə məsələn onu fikirləşir ki, elə hamının atası elə olur da. Elə bilirsən ki, elə gözünü açıb onu görürsən ki, hə də atan hörmətli. Amma sonra yaş gəldikcə başa düşürsən ki, yox, elə deyil. Nə qədər o əziyyət məsələn çəkib bu hörməti, bu qayğını, bu istəyi əldə etmək üçün. Əslində o birinci fikrindən mən razılaşıram. Hər bir övladın atası anası onun üçün ən əziz insanlardır. Onun tutduğu vəzifədən, həyatdakı mövqeyindən asılı olmayaraq, valideyn olaraq ondan ötəri əzizdir. Və siz fikir versən, bir gözəl atalar misalı var, deyir. Hər oğlu elə bilir ki, onun atasından güclü adam yoxdur. Bəli. Varmı? Yəni, o, hər kəsin öz övladı öz üçün əzizdir, hər kəsin valideyni öz üçün əzizdir. Bu, təbiətin qanunudur, belə də olmalıdır. Amma indi mən çox sağ olsunlar ki, mənim haqqımda belə fikir söyləyirlər. Mən təşəkkür deyirəm övladlarıma da. Amma indi həqiqətən də mən onu deyə bilərəm özüm haqqında ki, mən özümü ağlım kəsən vaxtda mən zəhmətlə hərəkət eləmişəm. Mən zəhmət çəkmişəm həmişə. Hələ 15 il kənddə yaşadığım dövrdə də ayaq üstə durub biz müəyyən 4-cü sinifdə oxuyan zamanla mənim yadımda ki, biz həmişə zəhmətlə olmuşuq. Kənd təsərrüfatı işlərinə kömək eləmişik. Evdə bütün işlərə kömək eləmişik. Bizə tapşırıqlar veriblər. O təhsilimizlə, oxumağımızla paralel biz bu işləri də daimi yerinə yetirmişik. Və mən hesab edirəm ki, insan zəhmətlə böyüyəndə, zəhmət çəkəndə onun qədrini də yaxşı bilir. Məsələ, o yaşadığı həyatdan da zövq alır, bilirsiniz. Hər şey nə vaxt hazır gəlirsə, heç dənən xəbər olmayanda o obrazı desə, göydən düşürsə onun bir dəyəri, qiyməti də olmur onların. Ona görə də təsadüfü deyil ki, deyirlər, iş insanın cövhəridir. Zəhmət hər kəsə lazımdır. Bugün də mən çox işləyirəm, məsələn, nə qədər imkanım, gücüm var, yenə də bu fəaliyyətimlə bağlı hansı sahələrdəki işlərimiz var, mən həyatımı o şəhəs eləmişəm. Bəs işləməsən olmaz, ataların bir sözdə var, deyir, işləməyən dişləməz. Görürsünüzmü, işləmək haqqında nə qədər fikirlər var. Və hər kəsə də mənim gənclərə, cavanlara da mənim məsləhətim budur ki, onlar zəhmət çəksinlər. Zəhmət qoysunlar, sənət öyrənsinlər, elm öyrənsinlər. Bilirsiniz, o
Nizami Gəncəvinin bir söyaxçı sözləri var, dahi Nizaminin deyir. Qüvvət elmindədir, başqa cür heç kəs, heç kəsə üstünlüyü eləyə bilməz. Yaxud deyir, bir elm öyrənmək istədikdə sən çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan yaxşıdır, yarımçıq babaqçılıqdan. Hər sənətdə belədir. Bəzən gənclər şikayət edirlər ki, bizə imkan vermirlər, şərait yaratmırlar. Düzdür, həkimliyə aid etməzdim. Çünki əslində, həqiqət naminə desək, təcrübəli həkimlər, professorlar, dosentlər həmişə çalışırlar ki, gənclər öyrətsinlər. Mən tibbi də onu hiss eləmişəm. Ola bilər, elə sahələr var ki, bu nəzərə alınmır, bu rəyət olunmur, amma tibb sahəsində bunu, heç kim bunu deyə bilməz. Amma bu, gənclər bilməlidirlər ki, zəhmət heç zaman etmir. Profesionallıq heç zaman kölgədə qalıb üstü bağlana bilməz. Buna görə də zəhmət çəkmək lazımdır. İlk növbədə sənəti mükəmməl bilmək lazımdır. İnsan həyatında onun şəxsi həyatınla bərabər səviyyədə duran ikinci tərəf onun məşğul olduğu, öyrəndiyi elmin, sənətin tam sahibi olmasıdır. Əgər o profesionaldırsa, onun sənətindən asılı olmayaraq, onu xalq, o elin tərəzi gözü onu axtarıb, tapıb ortaya çıxaracaq. Evdə hansı işləri görürsünüz? Kişiyə məxsus olan bütün işləri görürəm. Eşmişəm, yaxşı ağac əkirsiniz. Həyat evində yaşayıram, həyatımız var, orada ağaçlar var. Onlara qulluq eləməkdən zövq alıram. Yəni, təbiətin mən uşaqlığım təbiətdə keçdiyinə görə, yəni dağlarda olduğuna görə mən birisi ki, o belə deyək də, o, mən hesab edirəm ki, Azərbaycanın ən dilbər güşələrindən biri olmuş Göyçə mahalında dünyaya gəlmişəm. Çox təəssüf olsun ki, o mahallar indi Göyçəmiz də ermənilərin əsirliyindədir. Amma məndə 100% əminlik var ki, o bizim torpaqlarımız yenə də öz. Biz onların sahibinə çevriləcəyik, o torpaqlar bizi çağırır. Çünki o torpaqların qiymətini bilən yoxdur orada. Bəli. Biz onun qiymətini bilirik nədir. Ona görə mən əminəm ki, biz Azərbaycanlı olaraq yenə də həmin torpaqların sahibi olacaq. İnşallah. Reklamları izləyirik, daha sonra buradayıq. Bu hədiyəni sizə təqdim edirəm. İstəyərdim ki, burada çox təşəkkür edirəm. Açasınız və mən də ayağa qalxdım. Çox təşəkkür edirəm. Deyədir, bu da mənim yəqin ki, heç vaxt yaddaşımdan silinməyəcək. Mən sizə çox təşəkkür edirəm ki, bizə bu verilişlə bərabər həm də hədiyyə təqdim edirsiniz. Nəsib müəllim, eşitmişəm evdə çox tələbkarsız. Hər şey qaydasında olmalıdır, hər şey yerində olmalıdır. Bilirsiniz, mən hesab edirəm ki, hər şey nizam-intizamdan başlanır və bir gün biz burada oturmuşuq. Siz təsəvvür edin, burada nəsə qaydasında olmaz, siz necə narahat olasınız? Mən də o qaydada, mən tək evdə yox, işdə də onu tərəfdarıyam ki, hər şey nizam-intizamdan olsun. Hər şey ən yüksək səviyyədə, yaxşı səviyyədə olsun. Bilirsiniz, bu insanlarda belə bir maksimalizm deyilə, maksimalist ifadələr var. Əlbəttə ki, mən hesab edirəm ki, cəmiyyətdə olan insanların çoxu maksimalistdir. Yəni, biz çalışmalıq hər şeyin yaxşı olsun və ən yaxşısı olsun. Evdə məsələn, nə yerində olmalıdır, nəyə acığınız tutur, nə sizi təbdən çıxarda bilər? Mən elə, belə deyək də, evdə ailəyə uşaqlarla bağlı elə bir təbdən çıxıb əsəbləşməyən belə çox nadir hallarda ola bilər. Onsa uşaqlar yanınızda deyir ki, amma ailə qurub gedib öz evinə. Amma belə deyək də, mən hər şeydən əvvəl evdəki səliqə sahmanı çox xoşlayıram. Səliqəli olsun. İkincisi, hər iş vaxtında yerinə yetirilsin, iş pozulmasın. Bugünün işi sabaha qalmasın. Mən bunları həm özümə qarşı biləyəm və həm də ailə üzvlərimizə qarşı biləyəm ki, hər kəs öz işini, özünə aid olanları vaxtında yerinə yetirmiş olsun. Aha. Mən istəyərdim ki, Nəsib müəllimin həyat yoldaşı Ahu xanımın müsahibəsini izləyək. Baxaq görək, bizim bilmədiyimiz hansı faktlar var ki, evdən çölə çıxdı milyonların önünə.
Bəyənmədiyim o qədər elə bir ciddi bir şey yoxdur. Ailə də olur bəzən, hövsələsiz olur bəzən, işi ilə əlaqədar. O boyda o onun yükü var. O müəssisədə neçə illərdir, yəni uzun müddət işləyir. Bəzən olur, biraz hövsələsiz olur, amma elə bir çox bizi incitməyi yoxdur. Hər şey yerində olmalıdır. Yediyi xörəyə qədər hamısının yerində, yeri yerində olmalıdır, nəysə. Onun paltarları yerində olmalıdır. İşdən gələn kimi ayaqqabısı silinməli qoyulmalıdır. Yəni, səliqəsizliyi sevən deyil. Musiqini çox sevir. Baxmayaraq ki, musiqi təhsili yoxdur. Yaxşı tar çalır, saz çalır, piyanino da çalır hərdən. Bu musiqi alətlərində çalır. Yəni, uşaqlar da elə musiqi məktəbini qutarıblar. Bilirsiniz ki, mən o müsahibədən xəbərim yox idi. Bəli. Üst-üstə düşdü də, yəni fikirlərimiz faktik olaraq üst-üstə düşdü. İndi, amma onu hiss elədim ki, onlar görünür, arada bir əziyyət çəkirlər də, onları qani etmir. Çox da razı şəkildə demədilər. Amma o deyilənlər doğrudur, yəni o həyat yoldaşımın dediyinlə mənim fikirlərim elə demək olar ki, üst-üstə düşdü. Evdə köməkçiniz yoxdur mu? Ayaqqabını kim silir? Yoldaşım əl gəzdirir. Bəzən də tez çıxmaq lazım, yəni özüm də onu dəstəkləyirəm. Problem deyil. Və maraqlı bir fikir söylədi həyat yoldaşınız. Dedi ki, evə ac gəldiyində belə gün ərzində heç nə yeməyibsə, sabahki görüşün geyimini hazırlamamış, gəlib oturub yemək yeməyəcək. Yox, bilirsiniz, bir el misalı həmişə mənim qulağımda cingildir. Hələ biz uşaq olanda nənəmiz bizə danışır ki, bala, yayda məsələ biz istəyirdik yağ da versin bizə, pendiri də versin, deyir, bala, bəyə işitməmişsiniz, qışın tədarikini yayda görərlər. Hər şey zamanında etmək lazımdır. Yəni, bu həmişə mənim ağlımda qalıb, ona görə də bir məsuliyyətli tədbir olanda, bir iş olanda, bir iş hazırlaşanda mən çox istəyirəm ki, onu gecikmədən vaxtında onun hazırlığını görüm. Ola bilər elə hallar havaqsı olur. Amma də bilmərəm ki, hər gün olur. Nəsmərim, ən çox hansı musiqi alətində ifa eləməyi sevirsiniz? Biz mən tarda ifadə etmişəm və tibb universitetində o vaxt ki, tibb binisində oxuyanda da mən öz tarıma borçluyam. Çünki bir neçə şəhərləri tələbə ikən biz o musiqi qabiliyyətimizə görə gəzdik o zaman. Bir şəfa ansamblu var idi tibb binisində. Şəfa ansamblında mən tar çalmışam. Özünüz mü öyrəndiniz? Yəni, heç bir məktəbini keçmədən həyat yoldaşınız dedi? Mənim əmin də tar çalırdı, Gəncədə tələbə idi. Uşaq vaxtından elə onun tarını belə deyək də, oğurluq əlimə keçdikcə öyrənirdim. Bir-ikinci də ki, həqiqəti də desək, bizim bu yaşadığım Göyçə mahalında musiqi sevməyən adam tapmaq mümkün deyildi. Biz o sazın, o musiqinin belə deyək də, onun sədalar altında böyümüşük. Mən Moskvada olarkən tar mənə bəlkə də hamdan çox kömək edir. Bu mənim təsəlli mənbəyim idi. Orada işdə nəsə düz gəlməyəndə, mənim könlümə dəyəndə elə gəlib evdə tar çaladım, onunla sakitlik tapırdım. Maraqlıdır, kəş tar olardı burada. Öfə eləyərdiniz biraz. İnşallah eləyərək. Gələn verilişimizdə də tar çalardı. Siz elə bilirsiniz ki, biz hazırlıqsızıq. Yo, mən bir şey demirəm. Nə bu studiyada hər şey ola bilər. Maraqlıdır. Tarı köklənib. Köklər, bəli, köklüyüb gətirmişik. Sözünüz olmasın. Bizim sevimli Allahverdi müəllimimiz var. Musiqi departamentinin rəhbəri. Onun tarıdır. Thank you.
hamınız, uşaqlar, operatorlarımızdan. Biraz gəlir hər gün çalacan tarı, biraz yadırlamışam. Elmi fəaliyyətlə bağlı vəziyyət biz nə yerdədir? 23 ildən artıqdır ki, Elmi Tədqiqat İnstitutunda işləyirəm və 1992-ci ildən Azərbaycan Tibb Universitetinin Uşaq Xəstəlikləri Kafedrasında müdür işləyirəm. Yəni, mənim sənətim və tutduğum vəzifə bu sahəyə xüsusi diqqət ayırmağa tələb edir. Və mən elmi fəaliyyətimi bayaq dediyim kimi hələ aspirantura illərində Moskvada və doktorantura illərində Moskvada davam etdirmişəm. Və sonra da Azərbaycana qayıtdıqdan sonra həm Azərbaycanda, həm də biz 1993-cü ildə Türk xalqının görkəmli oğlu İhsan Doğramaçı tərəfindən bir ilk Türk Dünyası Pediatrlar Birliyi deyən bir professional birlik yarandı. 1993-cü ildən 2007-ci ilə qədər bu quruma İhsan Doğramaçı rəhbərliyi etmişdir. 2007-ci ildən hal-hazıra qədər isə o, belə deyək, türk dilli ölkələrin Türk Dünyası Pediatrlar Birliyinin başqanı olaraq, prezidenti olaraq mən seçilmişəm. Və mən 2007-ci ildən işlədiyim bu vaxta qədər hər il bir olmaqla 11 kongres keçirmişik artıq biz. O vaxta qədər 6 kongres olmuşdu, 7-ci kongresi biz keçirdik. Və indi keçən il biz Azərbaycanda Dahi Heydər Əliyev mərkəzində Türk Dünyası Pediatrlarının 15-ci yubiley kongresini keçirdik və bu kongreslərin hər biri bir ölkədə keçirilir. Əslində, İhsan Doğramacı sizinlə bağlı çox yüksək fikirdə idi və İhsan Doğramacıda Nəsib müəllim çox yüksək bir təəssürat oyatmışdı. Bu haqda bizim dəyərli millət vəkili Musa Urud danışdı. Mən İstanbulda bir elmi konfransa qatılmışdım. Dünya şöhrətli tibb professoru, tanınmış uşaq həkimi İhsan Doğramacı da orada o tədbirdə idi. Biz 2-3 nəfər Azərbaycandan getmiş həkim ziyalılar, onunla yaxınlaşdıq, təbii ki, tanışdıq, verdik, görüşdük. Bir neçə adamı soruşdu, o cümlədən Nəsib Quliyevi soruşdu və dedi ki, çox dəyərli bir alimdir və mən onun gördüyü işlərlə tanışam və yüksək qiymətləndirirəm. Bu doğrudan da fəxarət verici bir halıdır ki, dünyaca tanınmış bir axsaqqal, bəlkəcə pediatri elminin dünyada qəbul olunmuş axsaqqallarından biri Azərbaycanlı alim haqqında, həkim haqqında bu sözləri deyirdi. Mənim öz yaxın qohumlarım, hətta öz övladlarım da körpə vaxtlarında Nəsib müəllimin belə dərdin pasientləri olublar. Mənim oğlum 4 yaşında olanda uşaq bağçasında ondan soruşmuşdular ki, sənin dostların kimdir? Yəni psixoloqla təbii uşaqlarla işləyir, onların ünsiyyəti, insanlara münasibəti barədə araşdırmalar aparır. Soruşmuşdular ki, sənin dostların kimdir? Mənim çox dostlarım var, amma iki ən yaxın dostum var. Biri Nəsib, biri atadır, biri də Nəsib əmidir. Yəni bu qədər uşaq hətta ağ xalatlı həkimi görəndə bizim uşaqlarda belə bir bəlkə də doğru olmayan tərbiyədən doğan bir qorxu var, xof var. İynədən qorxurlar, həkimdən qorxurlar falan. Amma Nəsib müəllim o qədər uşaqla yaxın, məhrəmanə və mehriban davranır. Yəni o psixologiyanı tutur ki, hətta onu iynə vuran, sistem köçürən və bəlkə də başqa onu ağrıdacaq bir prosedura edən bir həkimi də özünün ən yaxın dostu hesab edir. Bu mənada mən hesab edirəm ki, Nəsib müəllim uşaqların dostu olmağına həm də bizim gələcəyimizin dostudur və gələcəyimizə xidmət edən çox dəyərli elm adamıdır, təbibdir, vətəndaşdır. Musa müəllimə təşəkkürümü bildirirəm ki, mənim haqqımda belə fikirlər söylədi. Doğrudan da rəhmətli İhsan bəy Doğramaçı ilə bizim çox doğma münasibətimiz olmuşdu. İlk dəfə biz 1992-93-cü illərdə görüşəndən sonra o mənə zarafat edərək həmişə deyirdi, sən mənim böyüyümsən. Nəsə mən indi insanın insandan o bir xoşu gəlib. O zaman mən Moskvadan təzə qayıtmışdım. Bir neçə elmi məruzə ilə də məruzə etdim o Türkiyədə keçirilən tədbirlərdə. Ondan sonra İhsan bəy mənə çox böyük dəstək olub həmişə.
bizim doğma münasibətimiz olub. Mən dəfələrlə Türkiyədə olarkən o qonaqları, o kongres iştirakçılarını evinə dəvət edirdi. Böyük bir evi var idi. Ağ rəngdə idi hər şey. Yəni o vaxtlardan başlayaraq da bizim sənətlə və elmlə, pediatri elmlə bağlı əməkdaşlığımız onun həyatının son günlərinə qədər davam etdi. Həyatımın ən maraqlı anlarından biri də, dövrlərindən biri də İhsan bəylə olan münasibətlərimiz. O türk xalqını çox sevirdi, Azərbaycanı çox sevirdi. Arada bir öz aramızda mənə deyirdi ki, sən yadında saxla ki, mənim ulu babalarım da Azərbaycandan getmişlərdi. Mən belə düşünürdüm ki, o Şah İsmail Xətai zamanında Azərbaycandan Ərbil, Kərkük bölgəsinə getmiş nəslin nümayəndəsi idi. Ona görə də bizə çox doğma münasibəti vardır. Və onun qoyduğu ənənəni də biz ona görə çalışırıq ki, onun adına layiq və yüksək səviyyədə davam etdirək. Bəli. Kabinetinizdə olduğum zaman hətta saralmış, yırtılmış qəzetləri də gördüm ki, əhəmiyyət daşıyan qəzetləri hələ də saxlayır Nəsib müəllim. Və bu hədiyəmizi də bilirəm ki, uzun-uzun illər saxlayacaqsınız. İstəyərdim ki, Sərxandan xahiş edirəm ki, gətirsin bizim hədiyəmizi. İnanıram ki, bəyənəcəksiniz. Çox maraqlıdır. Bu hədiyəni sizə təqdim edirəm. İstəyərdim ki, burada sağ ol, çox təşəkkür edirəm. Açasınız və mən də ayağa qalxdım. Çox təşəkkür edirəm. Tamaşaçılarımız da görsün. Əyləşin. Bu verilişlə bağlı yəqin ki, hədiyədir. Bu da mən yəqin ki, heç vaxt yaddaşımdan silinməyəcək. Mən sizə çox təşəkkür edirəm ki, bizə bu verilişlə bərabər həm də hədiyə təqdim edirsiniz. Çox sağ olun. Çox təşəkkür edirəm. Mən heç təsəvvür etmirdim, mənim şəkilimə bu qədər hürmətlə yanaşamam. Kameraya göstərək, tamaşaçılarımız da görsün. Üzərində 2017 yazılıb, geriyə baxanda bu bir xatirə olaraq qalacaq. İnanıram ki, masanızın üzərində görəcəksiniz və bu verilişi xatırlayacaqsınız. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Çox xoş oldu və düşünürəm ki, valideynlərimizə verdiyiniz məsləhətlər tibbi cəhətdən uşaqlarımızla bağlı söylədikləriniz onlar üçün də bir nümunə olacaq və bu arada mən də çox şeylər öyrəndim. Demək ki, dədə-babadan qalma qaydalara riayət etmək lazımdır. Çünki onlar illərin sınağından keçmiş gerçəklərdir. Mən də sizin bu göstərdiyiniz bu təşəbbüsə, bizə göstərdiyiniz diqqətə görə, bu zəhmətə görə dərin təşəkkürümü, ehtiramımı çatdırıram bütün bu verilişdə zəhmət çəkənlərin hamısına. Sizin bu ATV telestudiyasına bilirəm ki, burada çox dəyərli verilişlər hazırlanır. Bu rəhbərliyinizə ehtiramımızı bildiririk. Sağ olun, hamınıza minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm məni bugün belə hazırlayıb, verilişə yola saldığına görə İnstudiyadan saç ustam Hüseyin bəyə dərin təşəkkür edirəm. Makyajıma görə isə Kuryolandan Əfruz xanıma dərin təşəkkürlər. Bu həftəlik yekunlaşırıq. Gələn həftə inşallah yenə də qarşınızda olmağı ümid edirəm. Qarşınızda olacağımı düşünürəm. Qismət olsa inşallah. Allah əmanət ol, Azərbaycan.